Geride qoymaqda olduğumuz hafta Zəngilanın Ağalı kəndinə əhalinin qayıdışından bir il ötdü. Yenidən qurulan Ağalı kəndində küçələrin ağıllı işıqlandırılması və isti, soyuğa davamlı ekoloji evlərin inşası, günəş panellərinin quraşdırılması kimi müasir şəhərsalma standartları tətbiq olunub. Ordumuzun 44 günlük vətən müharibəsində qazandığı zəfər 30 ilə yaxın doğma yurdun həsrətini çəkən məcburi köçkün həmvətənlərimizin işğaldan azad edilmiş ərazilərdəki yurt yerlərinə qayıtmasına imkan yaratdı. Ali Baş Komandan təkcə ərazilərimizin işğaldan azad olunmasını təmin etmədi. Həm də məcburi köçkünlər tezliklə yurda dönəcəklər vədini də yerinə yetirdi. Qayıdışının ilk göyərçinləri isə Zəngilan rayonunun Ağıllı kəndi Ağalı oldu. Bu kəndə ilk köç böyük qayıdışın birinci addımı hesab olunur. Bir il bundan əvvəl inşaat işləri başlamışdır. İndi 200 evdən ibarət gözəl kənd salınıb, ağıllı kənd. Və bu kənddə tanış olarkən bugün mən birisi dəfələrlə burada olmuşam. Görürəm ki, doğrudan da böyük, necə deyərlər, mütərəqqi bir addım atmışıq. Mən sizi bu tarixi hadisə münasibəti ilə təbrik edirəm. Can sağlığı, xoşbəxtlik arzuluram. Yurt yerlərimizə yeni nəfəs gəldikcə yerin, göyün, dağın, daşın eyni açılır. Canlı nə varsa hərəkətə gətirilir. Yurda istilik gətirənlər elin apavasını, rəngini də dəyişirlər. Kəndin müasirliyi, rahatlığı, təmizliyi isə təkcə sakinlərinin deyil, elə qonaq qismində gələn hər kəsi valeh edir. Bu il ərzində bura köçürülən 41 ailə, ümumilikdə isə 200 sakin illərdir ki, həsrətində olduqları yurt yerlərinin dadını çıxarırlar. Bizim üçün həqiqətən də dönüş çox yaxşı oldu. Elə bil ki, sanki dünyaya təzə gəldik. Çox gözəl evimiz var, belə deyim də, yəni hər bir şəraiti var. Gələn kimi işlə təmin olunmuşuq. Bu günümüzə şükür. Bu ölüm vaxtında, bu ömrümüzün axır çağlarında, bu balalarımızın başlarına yetişdi də, baxma, hamısı gedən gedib getməyəndə, hamısı belə zat. Dağınıq vaxtında öz vətənimizə gəlməyimiz bizim böyük üçün şərəfdir. Bizim üçün də şərəf düzəldəni, bizim üçün imkan şəraiti yaradanı, bizim dərdimizi çəkən prezidentimizə ömrün uzun eləsin. Az bir zaman kəsiyində ancaq dövlətin öz gücünə yaradılan şərait isə heyrət doğurmaya bilmir. İnnovativ tikinti materiallarından istifadə olunmaqla tam izolyasiya olunmuş 200 fərdi ekoloji ev, 2 mərtəbəli 4 qeyri-yaşayış binası, 360 şagird yerlik məktəb, 60 yerlik uşaq bağçası sakinlərin ixtiyarına verilib. Kənddə Smart Dost, Asan, Azərpoç, kiçik və orta biznesin inkişafı mərkəzlərinin fəaliyyət göstərməsi də vətəndaşların rahatlığına və rifah halının yaxşılaşdırılması istiqamətində atılan mühüm addımlardandır. Ölkə prezidenti nümayiş etdirdi ki, işğaldan azad olunmuş ərazilərimizdə uğurlu bərpa quruculuq işlərini həyata keçirməklə yanaşı, həm də sistemli şəkildə effektiv məskunlaşdırmanı da həyata keçirməkdədir. Bu mənada Zəngilan rayonunun Ağalı kəndinə ilk köçürmənin həyata keçirilməsi bir daha ona dəlalət etdi ki, işğaldan azad olunmuş ərazilərimizdə qısa zaman kəsiyində səmərəli köçürməni, məskunlaşmanı da həyata keçirmək əzmindəyik. Bəli, ağalı sakinləri ağ günləri ilə baş-başa verib həyatlarını davam etdirirlər. Artıq bu yerlərdən şənlik sədaları da kəsilmir. İlk nişan mərasiminin səs sorağı isə bu yerlərin ruhunu da sevindirib və sevindirməkdə də davam edir. Beləcə gözümüzün qabağında bir yurdun simasında Qarabağın qayıdış tarixi yazılır. Bu tarix həm də gələcəyə verilən bir mesajdır. Azərbaycanın güc və zəfərinin mesajı.